Erməni hakerlərinin Azərbaycan vətəndaşlarına qarşı yeni phishing hücumları müəyyən edilib. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətindən verilən məlumata görə onlar müxtəlif teatr və tamaşalara saxta bilet satışı həyata keçirən websaytlar hazırlayıblar. Eyni zamanda sosial mühəndislik yolu ilə vətəndaşları aldadıb, onlara məxsus bank kartı məlumatları ələ keçirərək pul vəsaitlərinin mənimsənilməsi üçün yeni metoda əl atıblar. Maska izliyle, içtimai de.